Bugün Azərenerjiyə məxsus Qobu elektrik stansiyasının bir qrup pulunu ala bilməyən işçiləri şirkət önündə etiraz etmişdirlər. Biz də hər zaman olduğu kimi Kanal 13 olaraq yaranan problemi işıqlandırmışdıq. Həmin işçilər bugün sevindirici xəbər ilə yenidən kanalımıza müraciət edərək pullarını aldıqlarını və heç bir şikayət və tələblərinin olmadığını bildiriblər. Həmin görüntüləri sizlərə təqdim edirəm. Mən Qasımov Aqil, kollektiv şəklində səhər radələrində elektro şirkətinə gəldik. Şikayətimizlə bağlı elektro şirkətinin rəhbərliyində yaxınlaşdıq. Qəbul elədilər bizi. Fotoğrafçı Natiq Baba kişi tərəfindən aldadılmışdıq biz. Bizdə götürülən məbləğ Natiq Baba kişi, fotoğrafçı Natiq Baba kişi tərəfindən aldılmışdıq. Babakşehir Natiqə götürülmüşdür. Amma dəfələrlə Babakşehir Natiqə deməyimizə baxmayaraq bizim pulumuzu vericidirdi, gecələ salırdı. Bizi fotoğraf, bizi şirkətin rəhbəri qəbul elədi. Yəni bizi sivil qatını qəbul elədi, dərdimizi dinlədi və tez bir zamanda reaksiya verildi. Operativ olaraq araşdırıldı və təzyiq göstərildi. Fotoğrafçı Babakşehir Natiq Sağ olsun.